Ucar rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 35 sayılı Qərabəli kənd kitabxanasının filial müdürü Musayeva Fərqanə. Mən bugün sizə şəhid mayor Elnur Hacıyev haqqında danışmaq istəyirəm. Elnur Hacıyev 1979-cu il iyunun 12-sində Ucar şəhərində anadan olub. 1986-1996-cı illərdə Ucar şəhərində 5 nömrəli tam orta məktəbdə təhsil alıb. 1997-2002-ci illərdə isə Azərbaycan Ali Hərbi Dənizçilik Məktəbində Ali Hərbi təhsil alıb. Ailəli idi, bir qızı yadigar qaldı. Azərbaycan ordusunun mayoru olan Elnur Hacıyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Elnur Hacıyev oktyabrın 17-sində Füzuli döyüşləri zamanı şəhid olub. Ucar Şəhidlər Xiyabanında dəfn olunub. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulan tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Elnur Hacıyev ölümündən sonra vətən uğrunda medali ilə tətib edildi. Azərbaycan ərazi bütövlüyünün bərpa edilməsi zamanı döyüş əməliyyatlarının rəhbəri olan, düşmənin canlı qüvvəsinin məhv edilməsində rəşadət göstərən, vəzifə borcunu ləyaqətlə və vicdanla yerinə yetirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Elnur Hacıyev ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə medali ilə təltif edildi. Bugün yaşasaydı 42 yaşı tamam olurdu şəhidimizin. Cənnətdə keçirdiyin ilk doğum gününü təbrik edir. Allahdan şəhidimizə rəhmət dilər. Mekanı cennet olsun deyirik.